Ermənistan beynəlxalq hüququn normalarını kobudcasına pozaraq 28 il işğal altında saxladığı Azərbaycan ərazilərinin yeraltı sərvətlərini, su ehtiyatlarını, meşələrini, tarixi abidələri, münbit torpaq sahələrini istismar edib, yaşayış məntəqələrini yer üzündən silib. İşğal nəticəsində Ermənistanın Azərbaycana vurmuş olduğu maddi və mənəvi zərərin ödənilməsi və qarşı tərəfdən təzminat tələb olunması beynəlxalq hüququn norma və prinsiplərinə tam uyğundur. Bu səbəbdən işğaldan azad edilmiş ərazilərdə bərpa işləri aparılana dək dəymiş ziyan hesablanmalı və sənədləşmə işləri aparılmalıdır. Baş prokurorluq cinayət işləri qaldırıb, beynəlxalq şirkətlərin müstəqil rəylərindən sonra, hesablamalardan sonra artıq məbləğ bəlli olacaq və biz bundan sonra Ermənistanı BMT çərçivəsində məhkəməyə verə bilərik. Belə presedent var. Hamımız bilirik ki, İraqın Küveytə hücum etməsi ilə bağlı Küveyt BMT-yə müraciət edir və orada xüsusi prokuror təyin olunur, araşdırıldı, dəymiş ziyan və İraq Küveytə təzminat ödəməli oldu. Və eyni vaxtda paralel olaraq digər hüququmuz da var. Fərdi insanlar və Ermənistanı Beynəlxalq Cinayət Məhkəməsinə verə bilər. Və bu həmin ərazilərdə yaşayan və oradan tədricən düşmüş, qovulmuş insanların da belə hüquqları var və biz belə formada bu məsələni həll edə bilərik və Ermənistanın Azərbaycana təzminat ödəməsini təmin edə bilərik. Bütün dünya anlamalıdır və görməlidir ki, Azərbaycan hansı düşmənlə üz-üzə qalıb, çünki bunlarda müqəddəs saydıqlarımız, məscidlərimiz, tarixi abidələr, evlər, binalar demək olar ki, qarşılarına nə çıxıbsa talan edib və dağıdıb, yandırıblar. Bu proseslər son vaxtlarda da 44 günlük müharibədən sonra da baş verdi. Belə ki, onlar çıxdıqları ərazidən, evlərdən, meşələri və evləri yandırdılar. Ermənistan Azərbaycana qarşı ekoloji terror da həyata keçirib. Belə ki, azad edilmiş ərazilərdə 1988-ci ildə meşə fondu 228 min hektar təşkil edirdisə, 2020-ci ildə bu cəmi 174 min hektar olub. 54 min hektar meşə fondu, dövlət təbiət qoruqları və yasaqlıqları məhv edilib. İşğal müddətində Azərbaycanın təbii ehtiyatları, qızıl, gümüş və digər faydalı qazıntı yataqları qanunsuz istismar edilib. Bu istismarı həyata keçirən və bundan milyonlar qazanan şirkətlər Azərbaycana təzminat ödəməsələr, məsələ beynəlxalq məhkəməyə qədər gedəcək.